Deməli formativ qiymətləndirmə şagitlərin fəaliyyətini izləmək, onların qarşına çıxa biləcək çətinlikləri müəyyən etmək üçün və bu çətinlikləri aradan qaldırmaq məqsədilə həyata keçirilir. Bir sözlə fəaliyyəti izləyirsən. gündəlik olaraq həyata keçirilir. Formativ qiymətləndirmə həm şifahi, həm də yazılı şəkildə cavab almaq olar. Ümmetə formativ qiymətləndirmədə monitorinq vasitəsilə təhsilin istiqamətinə xidmət edir. Formativ qiymətləndirmə zamanı tapşırıq verməyə şahidə sonra bir müzakirə, birbiri sıra üsullardan istifadə etmək olar. Klastir 321. Yaxşı, şagird formativ qiymətləndirmə zamanı biz hansı sualları veririk özümüzə? Şagird Hədəfi nədir? Şagird nəyi öyrənəcək? Şagirdin mövcud vəziyyəti necədir? Yəni hal-hazırda öyrənməli olduğu məsələdən nə dərəcədə xəbərdardır? Şagird məqsədinə necə çata bilər? Yəni nəyi etməlidir ki, hədəfinə çatsın? Bax, burada hədəf məsələsi var. Şagirdin olduğu yerdən hədəfinə doğru necə addımlayırsa, hansı üsullardan istifadə edəcək? Məs formativ qiymətləndirməni yerinə yetirlər. Formativ qiymətləndirmənin 5 elementi var təhsil nəhçilərinə uyğunluluq, qiymətləndirmə meyarlarının olması, konstruktiv rəy, effektiv sual-cavab, sinif tapşırıqları, qarşılıqlı və özünü qiymətləndirmənin təşkili. Yəni biz formativ qiymətləndirmə aparan zaman bu 5 elementə də nəzarət etməliyik. Ümumiyyətlə rəylərə bağlı olan məlumatlar olacaq formativ qiymətləndirmədir. Açar söz üstə qiymətləndirmə, qaşlılığı qiymətləndirmə, yoldaş qiymətləndirmə. Fəaliyyəti izlənir, çətinliklər müəyyən olunur, təhsil səviyyəsi müəyyənləşdirilir, irəli aparır, gələcəyə yönəlmiş tədrisin düzgün istiqamətləndirilməsi, tədris məsəl üçün tənzimləmək, məzmunu mənimsətmək, hədəfə çatdırmaq, rəylərə nəzarət etmək bunların hamısı formativ qiymətləndirmənin açar sözləridir. Formativ qiymətləndirmənin nəticəsi məktəbçi kitabçasında, yəni gündəlikdə qeyd olunur. Formativ qiymətləndirmənin vasitələri var. müşahidə, məsəl üçün müsahibə, 321, bübü, düşün, paylaş, bölük, şagird jurnalı. Ümumiyyətlə bunların hər biri formativ qiymətləndirmənin usul və vasitələridir ki, hansı ki biz bundan istifadə edirik. Sonra burada var deməli rubriklər var. Formativ qiymətləndirmənin ən önəmli hissələrindən biridir. Xüsusi olaraq biz rubriklərdən istifadə edirik ki, hansı ki bu üç hissədən ibarətdir: meyarlar, şagirdlər nəyi, yəni mən şagirdə nəyə qiymət verirəm, nəyə görə müəyyənləşdirib qiymət verirəm, keyfiyyət səviyyəsi deyirik. Yəni meyarların necə və hansı səviyyədə qiymətləndiriləcəyini tapır və meyarlara müvafiq keyfiyyət səviyyələrini təsvir edir. Şagird özünün nailiyyəti barədə aydın təsvirə malik olur. Rubrik özü iki yerə bölünür: analitik rubrik, holistik rubrik. Analitik deyəndə hər bir Kriteriyaya ayrı-ayrılıqda baxmaq daha əlverişli sayılır. Çünki şagirdlər fəaliyyətlərin hansı aspektlərlə daha yaxşı diqqət yetirməli olduğunu öyrənmiş olurlar. Analitik rubrik geniş olur, daha çox vaxt aparır. Holistik isə burada meyarları eyni anda tətbiq edərək işi ümumi bir mühakimə əsasında qiymətləndirir. Analitikin açar sözü ayrı-ayrı, holistikin açar sözü eyni anda. Formativ qiymətləndirmə haqqında danışanda bir neçə vasitələrin, üsulların adını çəkə bilərik ki, ümumiyyətlə bu müşahidədir. Müşahidə formal və qeyri-formal olur. Təbii ki, bunu PDF-dən özünüz oxuyacaqsınız. Digər vasitələr var. Sual-cavabdır. Bir burada açıq sual, qapalı sual var. Buna fikir verərsiz. Yəni açıq sual nədir, qapalı sual nədir? Çünki bu testə çox düşür. Mətat açıq sual təfəkkürə yönəlidir, şagirdin təxəyyülünün məhsuludur. Açıq sualların xüsusiyyətləri var. Məsələn, şagirddə düşünməyə, refleksiya etməyə zülqidir, fikirlər formalaşdırılır. Psixoloqa nəzarət şagirdləri həyata keçirirsən, şagirdin dərsə cəlb olunmasını təmin edirsən. Müəyyən bir fikir söylənəcək, şagird onu ətrafında geniş fikirlər söyləyir. Qapalı sualda isə Danışana nəzarət alma, nəzarət almaq lazımdır ki, gözləmə vaxtı vermək lazım olsun. İlk dəfə gözləmə vaxtı 1974-cü ildə Amerikalı təhsil tədqiqatçısı Brownun həyata keçirdiyi bir tədqiqat vardır ki, burada siniflərdə səsləndirən sual və cavablar arasında gözləmə müddəti heç olmasa 1.5 saniyəni keçmir deyirdi. Yəni biz gözləmə müddətini cəmi 3 saniyəyə qədər artırdıqda artıq müsbət nəticələr görmək oluruq. Şagidlər biz mütləq gözləmə vaxtı verməliyik. Bu 30 saniyə olmazdır. Bəzən isə 1 dəqiqəyə qədər çəkə bilər. Deməli biz sizə bu PDF-də formativ qiymətləndirmə haqqında danışdıq. İnşallah ki, bir şey aydın ola bilər. Gecəniz xeyir qalsın.